когда нет иммунитета. özü bir böyük anlayışdır və həqiqətən də indi biz ki, elə hey deyirik ki, qərb yaxud da həmin texnologiyanın gətirdiyi yeni mədəniyyət tərzi, yeni düşüncə tərzi və s. buna müdafiə olunmaq sadəcə mümkündür və heç ehtiyac da yoxdur. Yetərli idi ki, mədəniyyət immuniteti güclü olsun. Mədəniyyət immuniteti güclü olanda müqavimət olacaq və siz dediyiniz kimi seçmək imkanı da olacaq. Amma məsələ odur ki, nə dərəcədə bizim bu immunitetimiz var və bu immuniteti biz hardan almalıyıq? Əslində millətlərin tarixi göstərir ki, bu unitet rolunu onun kitabı, ədəbiyyatı, onun elmi, onun ıı, teatrı, əgər müasir dövrdən götürsək, onun kinosu da o cümlədən digər audiovizual vasitələr məhz bu rolu oynayır. Bax bu immuniteti yaratmaq, yaşatmaq və qorumaq. Əgər biz bu teatrdan qaçacayıqsa, əgər kitabdən uzaqlaşacağıqsa, əgər Azərbaycanda bir yazıçının sözü keçərli olmayacaqsa mən sırf mədəniyyət anlamında deyirəm. Bir yazısı təsir olmayacaqsa, hadisiyət çevrilməyəcəksə, o zaman bizim mədəniyyət immunitetimizlə bağlı problemlər yaranacaq. Biz bu gün e, fasiləsiz yayım, fasiləsiz tirajlanma dövründəyik. Nəylə zənginləşdirmişik? Bax elə həmin internet aləmini. Nə dərəcədə faydalı təsir mexanizmi olan Əlbəttə ki, biz şey deyəndə ki, bir rəqəmsal həlli deyirəm PDF yerləşdirmişik. Yəni söhbət PDF yerləşdirməkdən getmir. İşlək özünün həllini tapan klip estetikasında Tə, klip təfəkküründə bu gün klip təfəkkürü hakimdir. Bu gün 1 dəqiqəlik videoların ə, nə qədər güclü olduğunu gördük və təkcə biz görmürük. Bunu artıq ciddi incə sənət də görür. Artıq 1 dəqiqəlik filmlərin festivalı keçirilirsə, bu demək ciddi incə sənət də bunun qarşısında acizdir. Çünki texnika və texnologiya ə, heç nəyi həll eləmir. Əsas fikirdir, ideyadır. Və biz bu fikirdə, ideyada nə qədər acıq. Biz ə, teatrlardan uzaq düşməklə Onlayn teatr təklif olundu bizə. Neçə nəfərimiz baxdı? Bax elə burda olanlardan. Akademik Milli Dram Teatrı da xoxmaqla bütün teatrların onlayn repertuarı yerləşdirildi və yayımlandı. Mən baxırdım bir neçə. Özü çox gözəl tamaşalardı. Gerçi getmək baxmağa dəyərdi. 6 nəfər idi onlayn baxan. Halbuki orada ən azı 18 aktsyor məşğuldur. Heçim sözləri üzərinə baxsınlar da. Yəni say, elementar bir şey deyirəm. Bax budur bizim immunitetimiz bizi qormalı, hətta qorumasın belə, bizi hazırlasın yeni bir döyüşə, yeni bir formaya. Bax burada biz boşluğu buraxırıq və bu boşluğu buraxan bəzi ə, insanların bax o texnikadan qaçmağıdır. Bax o cür münasibətidir. Yel dəyərmanı kimi baxırlar. Tutaq ki YouTube-a digər platformaya. Halbuki sən o dildə danışmalısan, çünki o dilin istifadəçisi var artıq və nəs yeni nəsil özü də özüdə ən həssas nəsil onların dilində təqdim olunacaq nəyimiz var. Gəlin etiraf eləyək ki, bax bu 44 günlük bizim müharibəmiz və böyük zəfərimizdə əsas oynayan faktorlardan biri, mühüm faktorlardan biri həm də türk televiziyalarına və türkçe təbliğatına açıq olmamız oldu. Çünki bu məsələ kifayət qədər güclü şəkildə orada qurulmuşdu və fikir versiniz, ən çox dillərdə əzbər olan ifadələr, sözlər, əfərizmlər e, belə, hətta çox yayılmış musiqilər belə türkçədə təbliğatın tərkib hissəsində idi. Biz buna hazır deyildik. Zaman göstərdi. Böyük zəfəri biz qazandıq və təbii ki böyük zəfər artıq özünün melodiyasında yazılacaq, özünün bədii halında tapacaq, sözsüz. Bax bunu mən demək istəyirəm ki, müqavimət işində məs bu mədəniyyətin, eee, ictimai fikrin böyük bir rolu var. Biz bu gün ictimai fikri çatdırmaq üçün çalışmalıyıq. Həm də biz ictimai fikrin yeni olması üçün də çalışmalıyıq axı. Yaxşı, o dildiyi kimi biraz siz də dəyişin. Siz də dəyişməlisiniz. Elm Necə ki sürətlə texnika inkişaf edir, elm o texnikanın dilində danışmağa bacarmalıdır. Əks halda biz mənnimizi çox axtarmalı olacağıq və tapa bilməyəcəyik. Bu gün mənnimizi qorumaq üçün həm də silahlanmamıza ehtiyac var. Karantin koronavirus daha dəqiq desək özünün qaydalarını gətirdiyi kimi karantin də fərqli qaydalar gətirdi və çox qəlibədir. Maraqlı bir müşahidə elədim. Karantin dün müxtəlif dövrlərdə tarixdə olubdu və həmin karantin dövründə bir neçə yazıçılar var ki, öz şedevrlərini məhz o dövrdə yaradıblar. Yəni heç də hər şey pis deyil. Bunun içində bir yaxşını da tapaq və əlbəttə ki, bu yaxşını da ötürməyə çalışıq. Görüşərik.